xarici media nümayəndələri işğaldan azad olunmuş ərazilərə səfər ediblər. Əvvəlcə onlar Füzuli rayonunda olublar. Xarici jurnalistlər Füzulidə elektrik xətləri, yarım stansiya və yarım stansiyanın fəaliyyəti ilə tanış olublar. Daha sonra onlar Füzulidə yenidən qurulan yolların tikintisi işlərini müşahidə ediblər. O cümlədən işğal dövründə erməni vandalizminə məruz qalan dağıntılara baxış keçiriblər. Həmçinin Anaman əməkdaşları ilə görüşən xarici jurnalistlər Füzulidə ermənilər tərəfindən basdırılmış minaların zərərsizləşdirilməsi prosesində izləyiblər. Daha sonra onlar Şuşa şəhərinə yola düşüblər. Orada Xanqız bulağı və Şuşa qala divarları ilə tanış olublar. Qarabağ savaşı ilk başladığında biz zaten bölgedeydik. İlkeme ilk günden sonra geldik. Orada en çok yani acı olan şey Ermenistan direkt sivilleri katletmesi, sivilleri hedef alması. Zaten namuslu bir savaş yürütmüyordu. Çünkü sivil neticede sivil insanları öldürmek, katletmek bir savaş gerekçesi değildir. Ve o zaman gördüğümüzde zaten Ermenistan'ı kaybedeceğini anlamıştık. Çünkü eğer bir ülke sivilleri hedef alıyorsa kesin kaybetmiştir. Qarabağda gedən müharibədə xəbərim vardı. Müharibələri 21-ci əsrdə vəhşili hesab edirəm. Özü də minaların istifadə olunması ilə. Mən belə başa düşdüm ki, bu ərazilərdə əvvəllər insanlar yaşayırdı. Amma sonra bu torpaqlar məhv edilib və 30 il ərzində burada yaşayış olmuyor. Minalanmış ərazilərin miqyası olduqca böyükdür və bu insanı dəhşətə gətirir. Bu səbəbdən adamlar öz doğma torpaqlarına hələ uzun müddət ərzində qayıda bilməyəcəklər. Şəxsən mənim özümü, azərbaycanlıların doğma torpaqlarının 30 ildən sonra işğaldan azad olunmasına sevinməsi, Şuşa adını eşidəndə göz yaşlarını saxlaya bilməməsi təəccübləndirirdi. Mən anlayıram ki, bu sizin üçün adi bir torpaq deyil. Bu sizin evinizdir, ruhunuzun olduğu doğma yerlərdir. Reuters, Associated Press, Internet, Protokol, Televizyon kimi böyük xəbər agentliklərindən burada gedən proseslər barədə məlumatları öyrənirdik. Bu dəfə özümüz şəxsən tanış ola bildik. İlk gündür ki, buradayım. Bir müddət lazımdır ki, mən burada baş verənləri anlayım. Minalarla bağlıysa onu deyə bilərəm ki, minalanmış ərazilərin xəritələrinin verilməməsi beynəlxalq hüquqa ziddir. Artıq sülh bərqərar olub və onlar bu xəritələri verməyə məcburdular. Hətta iki jurnalist də minaya düşərək həyatlarını itiriblər. Ümumiyyətlə, dinc əhali bundan əziyyət çəkməməlidir. Yuxarı və aşağı Gövhərağa məscidində ziyarət edən xarici media nümayəndələri Cıdır düzünə də səfər ediblər. Və onlar Cıdır düzündə Şuşa uğrunda gedən döyüşlərdə şücaət göstərən əsgərlərdən müsahibə alıblar.